Salam, vaxtınız xeyir olsun, hörmətli tamaşaçılar. Real efirində Kamil Eldaroğludur. Real intervyuda bu dəfə biz çox həssas bir məsələ ətrafında fikir mübadiləsi aparacaq. Təbii ki, söhbət sabah paytaxtımızda keçiriləcək OPEC Plus ölkələrinin toplantısından gedir. Ümumilikdə toplantıda nələr müzakirə olunacaq, eyni zamanda hansı məsələlərə toxunulacaq? Bir sözlə, dünya qlobal vəziyyətdə OPEC Plus ölkələrinin hazırki durumu eyni zamanda qeyd etmək istəyirəm ki, məhz OPEC-in xüsusi çəkisinin aşağı salınması və digər məsələlər tarafında danışacaq. Studiyamın qonağı isə UNEK-in professoru Elşad Məmmədovdur. Elşad müəllim, hər vaxtınız xeyir olsun. Xoş gəlmisiniz. Hər vaxtınız xeyir, təşəkkür edirəm. Biz sizə təşəkkür edirik. Yaşat mənim, ümumilikdə ilk öncə istərdim biz başlayaq OPEC Plus ölkəsinin sabah Bakıda keçirilən toplantısının əhəmiyyəti ilə bağlı. Bu toplantının xüsusi əhəmiyyəti nədən ibarət olacaq? Mənim fikrimcə biz ilk növbədə bu toplantının məhz Bakıda keçirilməsi barədə danışmalıyıq. Çünki belə formatda olan toplantıların keçirilməsi ilə bağlı ev sahibliyi edən dövlətin və şəhərin seçilməsi heç də təsadüf olmur. Aha. Əslində, Azərbaycan çox israrla və mən deyərdim ki, uğurlu formatda OPEC Plus razılaşmasında iştirak etdi. Bu razılaşmanın əslində elə əsas təşəbbüskarlarından biri də Azərbaycan və konkret olaraq Azərbaycan dövlətin başçısı oldu. Və nəzərə almaq lazımdır ki, OPEC Plus razılaşması 2014-2015-ci illərdə dünya neft bazarında və ümumiyyətlə enerji daşıyıcıları bazarında yarana biləcək bir xaosun qarşısını aldı. Və OPEC rəsmilərinin də bildirdiyi kimi, doğrudan da bu neft hasilatçıları və aparıcı neft ixracatçıları üçün bir fəlakət ssenarisinə gətirib çıxara bilərdi. Çünki biz bilirik ki, neftin qiymətində 3 dəfədən artıq qiymətlərin aşağı inməsi formatı reallaşdı. Bu isə doğrudan da neft hasilatçıları üçün və neft ixracatçıları üçün bir tərəfdən, digər tərəfdən də bütövlükdə dünya iqtisadiyyatının balanslaşdırılması üçün çox təhlükəli bir siqnal idi. Ona görə də OPEC Plus razılaşması, hansı ki 2016-cı ilin sonundan formalaşdı bu yeni formatda və onun sonra tədricən prolongasiya edilməsi, vaxtın uzadılması müəyyən cüzi korreksiyalarla neft bazarında müəyyən mənada stabilliyə səbəb oldu. Çünki neft bazarında qeyri-stabillik, biraz öncə də qeyd etdiyim kimi, bütövlükdə dünya iqtisadiyyatına çox ciddi şəkildə iqtisadiyyatın balanslaşmasının pozulması nöqteyi nəzərdən mənfi zərər yəni verə bilərdi. Ona görə də mən hesab edirəm ki, məhz OPEC Plus razılaşmasının ümumiyyətlə neft hasilatçıları üçün rolunu qiymətləndirmək mütləq şəkildə lazımdır və bu razılaşmanın uzadılıb-uzadılmaması əslində neft bazarında mövcud olan vəziyyətin dinamikasına çox kəskin şəkildə təsir göstərə bilər. Ona görə də bu razılaşma son dərəcə önəmli bir qərar idi. Eşitmə, ümumilikdə bu OPEC Plus razılaşması dünya bazarına nə verdi? Bilirsiniz, əslində nəzərə almaq lazımdır ki, dünya neft sənayesində və dünya neft bazarında, buna da xüsusilə toxunmaq lazımdır, çox ciddi şəkildə tektonik dəyişikliklər, yəni ciddi struktur dəyişikliklər baş verməkdə idi və bu nə ilə bağlı idi? İlk növbədə, düzdür, burada həm geosiyasi amillər var, həm digər amillər, amma ilk növbədə proses texnoloji amillərlə bağlı idi. Bir tərəfdən bütövlükdə dünya iqtisadiyyatının artım dinamikasından neftə olan tələbatın dünyada dinamikasına biz nəzər salsaq, son 30 ildə görərik ki, dünya iqtisadiyyatının artımı təxminən 2 dəfə qabaqlayıcı templə gedirdi. Yəni, təxminən orta hesabla dünya iqtisadiyyatındakı artım 3% təşkil edirsə, neftə olan tələbatın artımı dünya üzrə təxminən 1,5, 1,7%, 1,8% arasındaydı. Və bu da neftə olan tələbatın bütövlükdə artım dinamikasının zəifləməsi, bu da ilk növbədə elmi texniki tərəqqi, texnoloji proseslərlə, dünya iqtisadiyyatında yeni texnoloji quruluşun formalaşması ilə bağlı idi. Digər tərəfdən isə texnoloji amil həm də hasilat sferasına, hasilat sənayesinə öz təsirini göstərdi və ilk növbədə bu texnoloji inqilabın əsas səbəbkarı və beşiyi Amerika Birləşmiş Ştatları oldu. Amerika Birləşmiş Ştatlarında şişt inqilabının, şişt texnologiyaları üzərində neftin və sonra da qazın hasilatı başlanandan sonra faktik olaraq biz tədricən Amerika Birləşmiş Ştatlarını dünya neft bazarında aparıcı bir qüvvəyə, aparıcı bir məkana çevrilməsinin şahidi olduq və bugün artıq biz qeyd edə bilərik ki, 2018-ci ildən
ilk dəfə son 75 il ərzində, yəni faktiki olaraq 2-ci dünya müharibəsindən sonra ilk dəfə Amerika Birləşmiş Ştatları neftin netto ixracatçısı oldu. Yəni Amerika Birləşmiş Ştatlarının idxal etdiyi neft və istehlak etdiyi neft ixrac etdiyi neftdən azdır və bu gün faktiki olaraq Amerika Birləşmiş Ştatları neft bazarında aparıcı dövlətə çevrilməkdədir. Bunun müqabilində OPEC, biz bilirik ki, 1970-ci illərin əvvəllərindən formalaşan OPEC o vaxt dünyada neft hasilatının təxminən 53-54%-ni özündə cəmləşdirirdi və faktiki olaraq neft bazarlarının formalaşması nöqteyi nəzərdən hegemon bir struktur idi. Amma OPEC-in xüsusi çəkisi kəskin şəkildə azalmağa başladı. Artıq 2017-18-ci illərdə 70-ci illərlə müqayisədə, yəni bu 50 illik vaxt dinamikasına nəzər salsaq, OPEC-in təxminən 50%-ə qədər xüsusi çəkisin azalması müşahidə oldu. Əgər o vaxt 53-54% idisə, bu gün 30-31% düşüb və proqnozlar, elmi cəhətdən əsaslandırmış proqnozlar onu deməyə əsas verir ki, 2020-ci ildən OPEC-in xüsusi çəkisi 30%-dən də aşağı inəcək. Belə olan halda sözsüz ki, OPEC artıq tək bir struktur kimi neft bazarlarına, neft bazarlarındakı qiymət dinamikasına tək başına təsir edə bilmirdi. Ona görə də OPEC Plus razılaşmasının yaranması çox zəruri idi. Bu OPEC Plus razılaşması təbii ki, yaranması müəyyən mənada belə deyildi. Dünya neft ölkələrinə hansısa müsbət bir təsirləri oldu. Amma bildiyim qədərlə OPEC Plus'un yarandığı müddətdən sonra, yəni razılaşma əldə olunduqdan sonra 2016-cı ildən sonra bir sıra təhlükələr də hələ də qalmaqda davam edir. Bununla bağlı nəyə deyə bilərik? Bəli, bu təhlükələr və çağırışlar var. Təəssüf ki, bu təhlükələr ancaq iqtisadi amillərlə deyil, geosiyasi amillərlə bağlıdır. Biz yaxın şərqdə baş verən proseslərin şahidi oluruq. Eyni zamanda biz Venezuela'da son aylarda bəli, son aylarda Venezuela'dakı gərginliyin şahidi olduq. Sözsüz ki, mən bunu təsadüfə hesab etmirəm və biz görürük ki, faktiki olaraq Amerika Birləşmiş Ştatları neft bazarında təklifin kəskin şəkildə artımına xidmət edən bir siyasət yürüdür və Venezuela'da misal üçün o proseslər hakimiyyət dəyişikliyi ilə və Venezuela neftinin artıq formatda dünya bazarlarına çıxarılması ilə, Venezuelanın OPEC Plus razılaşmasından çıxması ilə nəticələnsəydi, sözsüz ki, bugünkü gün OPEC Plus razılaşması və onun müsbət effektləri xeyli dərəcədə enmiş olardı. Ona görə də təhlükələr var. Digər tərəfdən təhlükələr sizin də qeyd etdiyiniz kimi sanksiya siyasəti ilə bağlıdır. Biz bilirik ki, İrana qarşı olan sanksiyalar bu gün də gündəlikdədir. Düzdür, müəyyən yumşalmalar burada var, amma bu yumşalmalar əslində onunla izah olunmur ki, Amerika Birləşmiş Ştatlarının aqressiv xarici iqtisadi siyasətində hansısa ciddi korreksiyalar var. Bu onunla izah olunur ki, faktiki olaraq ABŞ hakimiyyəti anlayır ki, İrana qarşı olan sanksiyalarla tək bu məsələnin həlli mümkün olmur. Ona görə də burada proseslər çox mürəkkəb gedir, amma bütövlükdə mən hesab edirəm ki, OPEC Plus razılaşması bugünkü gün neft bazarında müşahidə edilən demək olar ki, stabil bir durumun əsas səbəbkarıdır və mən düşünürəm ki, bu amil aradan qaldırılmamalıdır. Çünki OPEC Plus razılaşması olmasa biz neft qiymətlərinin hətta 30 dollar və ondan da aşağı kəskin enməsinin şahidi ola bilərik. Eşad müəllim, biz OPEC Plus ölkələrindən danışdıq, eyni zamanda razılaşmadan müəyyən məqamlara toxunduq. Mənim üçün çox maraqlıdır, OPEC Plus razılaşması eyni zamanda iştirakçı dövlətlərin, yəni neft istehsal edən ölkələrin sayının da artımına səbəb oldu. Sizcə bu OPEC Plus razılaşmasının yaranması OPEC-in xüsusi çəkisinin aşağı olması ilə izah edilmir ki? Sözsüz. Sözsüz və mən deyərdim ki, bayaq da qeyd etdiyim kimi 30%-dən aşağıya OPEC-in xüsusi çəkisinin enməsi təhlükəsi artıq 2020-ci il üçün proqnozlaşdırılır. Bu da onu deməyə əsas verir ki, faktiki olaraq OPEC formatı tədricən OPEC Plus formatına çevrilir və mən istisna etmirəm ki, yaxın gələcəkdə biz bu istiqamətdə yeni təsdiqlənmiş formatların şahidi olacaq. Çünki OPEC-ə nəzər salsaq, faktiki olaraq OPEC-də Səudi Ərəbistan əsas aparıcı qüvvədir və müəyyən mənada da İran. Digər dövlətlərin xüsusi çəkisi o dərəcədə deyil ki, ciddi şəkildə təsir edə bilsin və bugünkü gün, misal üçün, Səudi Ərəbistan, Rusiya və İran formatı bütövlükdə OPEC formatından daha effektiv ola bilər. Çünki Rusiyanın bu prosesə qoşulması təxminən OPEC Plus formatının 45-46%-ə qədər xüsusi çəkiyə malik olmasının dünya neft hasilatında deməkdir. Amma Rusiyanın misal üçün bu formatdan çıxması və
kəskin şəkildə burada effektivliyi azalda bilər. Digər tərəfdən biz bir məqama da toxunmalıyıq ki, Amerika Birləşmiş Ştatlarında neft hasilatının illik artımı artıq onu diktə edir ki, OPEC-lə, OPEC Plus-la bağlı razılaşmalarda korreksiyalar daha da artsın. Yəni əgər 1.8 milyon barel gündəlik hasilat nöqteyi nəzərdən Amerika Birləşmiş Ştatları neft sənayesində müsbət dinamika varsa, bu o deməkdir ki, heç olmasa bu rəqəmlərə yaxın rəqəmdə korreksiyalar olmalıdır OPEC Plus tərəfindən. Burada bir məqama da toxunmaq lazımdır ki, hər bir halda OPEC Plus-da iştirak edən dövlətlər müəyyən mənada iqtisadi cəhətdən özünə zərərə gedirlər, ziyana gedirlər. Çünki həmin bazarları Amerika hasilatçıları tədricən tuturlar. Ona görə də burada çox mürəkkəb proseslər gedir. Amma ən maraqlı məqamlardan biri də odur ki, mənim fikrimcə Amerika Birləşmiş Ştatları tərəfindən neft hasilatının və dünya bazarlarına nefti təklifinin çıxarılmasındakı o kəskin artım dinamikası İlk növbədə onunla izah olunur ki, Amerika Birləşmiş Ştatları administrasiyasının təhlilçiləri yaxşı anlayırlar ki, tədricən neft amili dünya iqtisadiyyatında öz çəkisini itirməkdə olacaq və bu ərəfədə mümkün potensial neft hasilatını artırmaqla burada maksimum mənfəətin əldə edilməsinə getmək lazımdır ki, çünki neftin xüsusi çəkisinin azalması neft hasilatı nöqteyi nəzərdən iqtisadi effektlərin daha çox resursların, maliyyə resurslarının cəmləşməsinin məhdudlaşdıracaq. Və ona görə də bu format, mən düşünürəm ki, davam etdirilməlidir və OPEC Plus razılaşmasına aid olan dövlətlər maksimum şəkildə bir tərəfdən bu qiymət stabilliyinin davamlı və dayanıqlı olmasına nail olmadılar və digər tərəfdən də bizim ölkədə, digər neft hasilatçıları ölkələrdə sözsüz ki, öz qeyri-neft sektorunun, öz yüksək texnoloji sektorunun və alternativ enerjilərlə bağlı olan sektorun inkişafına nail olmalıdır. Eşad müəllim, ümumilikdə, belə deyək, artıq hər 6 aydan bir yeni razılaşma olur. Təbii ki, artıq 6 aydan sonra da, 6 aydan da biraz az vaxt qalıb, yeni razılaşmanın əldə olunması. Sizcə razılaşma uzadıla bilər, yoxsa bununla da bitə bilər? Mən düşünürəm ki, razılaşma uzadılacaq. Hələ biz yaxın müddətli perspektivdə bu razılaşmanın uzadılmasının düşünürəm şahid olacaq. Çünki bu bütün iştirakçılar üçün son dərəcə zəruridir. Yəni, bugünkü gün razılaşmanın əldə olunmaması qiymətlərin daha təxminən 2 dəfəyə qədər və bəlkə də bir qədər də ondan artıq azalmasına səbəb ola bilər. O nöqtəyi nəzərdən razılaşmadan uzaqlaşma düzdür. Razılaşma bayaq da qeyd etdiyim kimi müəyyən mənada iqtisadi cəhətdən mənfi, zərərli, yəni dinamikaya o ölkələr üçün səbəb olur. Əsas da burada iri hasilatçılardan söhbət gedir, hansılar ki, özlərinə daha çox azalma götürürlər. Amma digər tərəfdən bunun mənfi fəsadları digər yəni qiymət endirimi ilə bağlı olan fəsadlardan qat-qat azdır. Ona görə də mən düşünürəm ki, razılaşmaya gedən dövlətlər ilk növbədə Rusiya və Səudi Ərəbistan ciddi şəkildə marağındadırlar ki, bu razılaşmanın müddəti uzadılsın. Eşad, mən ümumilikdə istərdim elə OPEC Plus-da Azərbaycanın mövqeyinə biraz da toxunaq. Azərbaycan sizcə OPEC Plus-un qoyduğu ötəklərə tam yerinə yetirə bilirmi? Azərbaycan tam şəkildə bu prosesdə öz öhdəliklərini yerinə yetirir və mən hətta deyərdim ki, burada iki amilə toxunmaq lazımdır. Birinci, Azərbaycan burada azalma ilə bağlı öz öhdəliyini yerinə yetirir. Amma bir məqam da burada xüsusilə vurğulanmalıdır ki, Azərbaycanın burada iqtisadi cəhətdən yəni zərəri minimuma indirilib. Niyə? Çünki doğrudan onsuz da hasilatla bağlı müəyyən azalma korreksiyası Azərbaycan iqtisadiyyatında vardı və ona görə biz maliyyə resurslarının əldə edilməsi nöqteyi nəzərdən ciddi mənfi iqtisadi nəticələrlə rastlaşmırıq. Bu da çox önəmlidir və eyni zamanda bir məqama da toxunmaq lazımdır ki, ölkədə neft hasilatında müəyyən azalma olsa da digər tərəfdən ölkə iqtisadiyyatındakı böyümə neft hasilatını, neftə olan tələbatı, neft istehlakına olan tələbatı artırır və biz daha çox nefti neft kimyasına və digər neftin xam mal kimi ixracı yox, onun emal edilməsi və emal dərinliyi hesabına daha yüksək əlavə dəyər tutumlu məhsullar vasitəsilə bazarlara çıxarılmasına nail ola bilərik. Bu nöqteyi nəzərdən mən düşünürəm ki, Azərbaycan neftinin dünya bazarlarına çıxarılmasındakı xam mal formatında müəyyən azalma korreksiyasının ölkə iqtisadiyyatına ciddi mənfi təsir olmayacaq. Ümumilikdə bu, belə deyək, sabah başda keçiriləcək OPEC Plus toplantısı Azərbaycanda ilk dəfədə keçirilir. Sizcə Azərbaycanda keçirilən OPEC Plus toplantısı dünya bazarına, yəni həmin toplantıdansa bir mesaj verilə bilərmi?
Bilirsiniz, əslində Azərbaycan sənaye üsulu ilə neft hasilatı nöqteyi nəzərdən neftin vətəni sayılır və ona görə də bu müəyyən mənada da simvolikdir ki, bu dünya iqtisadiyyatında mürəkkəb olan bir dönəmdə bu cür toplantının məhz Azərbaycanda keçirməsi və digər tərəfdən də mən düşünürəm ki, bu toplantının əsas siqnalı dünya neft bazarına məhz stabilləşməyə doğrudur və mən hesab edirəm ki, yaxın aylarda neft qiymətlərinin əgər hər hansı bir ciddi force major hadisə dünya iqtisadiyyatında, dünya siyasətində baş verməsə, təxminən ilə $60 civarında stabilləşməsinə səbəb olacaq. Bu da son dərəcədə önəmlidir və biz qeyd etməliyik ki, Azərbaycan iqtisadiyyatı üçün bunun çox mühüm rolu var. Çünki biz məlumdur ki, ciddi şəkildə qeyri-neft sektorumuzun inkişafını prioritet kimi qoymuşuq və belə olan halda bizə yaxın illərdə neft qiymətlərinin stabil formatda inkişaf etməsi son dərəcədə zəruridir ki, bu əldə etdiyimiz böyük maliyyə resurslarını investisiyalar şəklində ölkə iqtisadiyyatının prioritet istiqamətlərinə yönləndirə bilək. Çünki ölkə iqtisadiyyatında innovativ tutumlu investisiyaların kəskin şəkildə artımına ehtiyac var və mən düşünürəm ki, bu baxımdan heç olmasa yaxın 5-6 il ərzində, 7 il ərzində neft qiymətlərində olan stabillik ölkə iqtisadiyyatının dayanıqlığı, eyni zamanda diversifikasiyası və qabaqlayıcı formatda inkişafı üçün son dərəcədə önəmlidir. Ümumiyyətlə düşünürəm ki, OPEC Plus-un Bakıda keçirilməsi, yəni toplantının Bakıda reallaşması, eyni zamanda Azərbaycanın həm neft hasilatına, eyni zamanda energetika sahəsinə göstərdiyən böyük qayğılardan biri kimi qiymətləndirilməlidir. Əlbəttə və nəzərə almaq lazımdır ki, düzdür, mən biraz öncə də qeyd etdiyim kimi, neftə tələbat 21-ci əsrdə azalan dinamika üzrə inkişaf edəcək, amma nəzərə almaq lazımdır ki, neft təkcə xam mal deyil, neftin çox ciddi şəkildə emal sənayesində iştirakı bu artıq dünya iqtisadiyyatının trendlərindən biridir. Neft kimya, eyni zamanda qaz kimyasının inkişafı, emal dərinliyi ilə bağlı yüksək texnoloji məhsulların istehsalı nöqteyi nəzərdən neftin önəmi hələ də çox yüksəkdir və mən hesab edirəm ki, bu nöqteyi nəzərdən bu cür toplantıların Bakıda keçirilməsi Azərbaycanın nəinki xam mal neft ixracatçısı kimi, həm də neftdən əmələ gələn daha yüksək texnoloji tutumlu məhsulların istehsalçısı və ixracatçısı kimi, eyni zamanda Azərbaycan iqtisadiyyatının şaxələndirilməsi, həm də Azərbaycanın daxilində neftin gələcəkdə daha yüksək emal dərinliyi ilə yüksək texnoloji tutumlu məhsullar formatında istehlakçının istifadəsinin də zəruriliyini artırır. Ona görə mən hesab edirəm ki, məhz bu toplantının və analoji toplantıların Azərbaycanda keçirilməsi bu bizim ölkəmizin bütövlükdə həm bölgənin, həm də biraz da geniş götürsək Avropanın enerji balansında Azərbaycanın xüsusi çəkisinin əhəmiyyətinin artmasına və Azərbaycanın enerji xəritəsində ciddi şəkildə bir təsdiqlənmiş iştirakçı kimi fəaliyyət göstərməsinə xidmət edir. Ona görə də mən düşünürəm ki, bu analoji tədbirlərin Azərbaycanda keçirilməsi həm simvolik məna daşıyır, amma eyni zamanda effekti də çox böyükdür. Bunun Azərbaycanın mövqeləşməsi nöqteyi nəzərdən, rəqabət üstünlüklərinin dayanıqlı formata keçirilməsi nöqteyi nəzərdən son dərəcədə böyük önəmi var. Ümumilikdə belə deyək, OPEC Plus-un dünya bazarına tövbəsindən biz danışdıq, eyni zamanda təhdidlərdən də, təhlükələrdən də lazımi məqamlara toxundu. Xüsusilə sanksiyalar və geosiyasi vəziyyət, yəni bütün bunlar uzun müddətli davam edərsə, bu yaxın zamanlarda, ümumiyyətlə, 1 il, 2 il ərzində neftin qiymətində hər hansısa bir öz təsirini göstərə bilərmi? Əslində düşünürəm ki, müəyyən müddətdə OPEC Plus razılaşması uzadılacaq və bu stabillik qorunacaq. Amma daha uzun müddətli perspektivdə, yəni əgər biz 5 il, 6 il, 7 il perspektivə, ondan da uzun müddətli perspektivə nəzər salsaq, düşünürəm ki, tədricən neft qiymətlərində azalmaya doğru olan dinamika davam edəcək. Ona görə də bayaq da qeyd etdiyim kimi, bütün ölkələr üçün, o cümlədən də Azərbaycan üçün, qeyri-neft, qeyri-xammal iqtisadiyyatının inkişafı son dərəcədə önəmlidir və beynəlxalq iqtisadi münasibətlər formatında xarici ticarətdə daha yüksək ekvivalentliklə çıxmaq və xarici ticarətdə iştirakımızı daha çox ixracatımızda yüksək texnoloji tutumlar nöqteyi nəzərindən iştirak etmək, bu hesab edirəm ki, Azərbaycan iqtisadiyyatının ən prioritet istiqamətlərindən olmalıdır və biz görürük ki, artıq bu istiqamətdə müəyyən müsbət dinamika da var. Biz ümumiyyətlə vurguladıq 21-ci əsr və artıq neftdən belə deyək, azalma
müşahidə olunmaqdadır, yəni istifadədə. Ancaq nə qədər azalma olsa da, təbii ki, neft məhsullarından istifadə olunur. Olunacaq da hələ uzun zamanlar. Və ümid edək ki, elə Azərbaycanın OPEC Plus-da olması, eyni zamanda qoyulan şərtlərə 100% ilə yerinə yetirilməsi Azərbaycanın bu sahədə nəinki regionda, elə dünya miqyasında öz gücünü göstərəcək. Əlbət. Təbii ki, iqtisadi cəhətdən söhbət gedir burada. Hər halda Azərbaycanın OPEC Plus-da qalması və bu cür toplantıların paytaxt Bakımızda keçirilməsi qürur vericidir hər halda. Sözsüz, heç şübhəsiz və eyni zamanda bu bizə imkan verir ki, siz tamamilə haqlı olaraq buyurdunuz ki, biz neftin gələcəkdə daha çox neftdən əmələ gələn yüksək emal dərinliyinə malik olan məhsullarla həm xarici bazarlarda, həm daxil bazarlarda iştirakçımızı yüksəldək və bu nöqtəyi nəzərdən bu formatlarda OPEC Plus-da iştirak bizim üçün həm siyasi dividendlər verir, həm də eyni zamanda sırf iqtisadi dividendlər verir. Çünki texnoloji quruluşların dəyişdiyi bir dönəmdə yüksək texnoloji və yeni texnologiyalara aid olan və aktuallığını qoruyan texnologiyalarla bağlı istehsalın qurulması son dərəcədə önəmlidir. Və biz bilirik ki, son aylarda və son illərdə Azərbaycan istər ölkə xaricində, həm ölkə daxilində məhz emal dərinliyi ilə bağlı, neft kimyası ilə bağlı olan sahələrə öz yatırımlarını artırır. Bu son dərəcədə önəmlidir və mən düşünürəm ki, qeyri-xam mal iqtisadiyyatı nöqtəyi nəzərdən Azərbaycan iqtisadiyyatı üçün məhz ən prioritet istiqamətlər hələ yaxın 10 illiklər ərzində məhz neft kimyası, qaz kimyası ilə bağlı olan sahələr olacaq ki, bu sahələrin uğurlu formatda inkişafı dünya neft bazarındakı hətta mənfi dinamikanın da müəyyən fəsadlarını, mənfi fəsadlarının qarşısını almasına Azərbaycan üçün imkan verə bilər. Ümumiyyətlə, gələcəkdə OPEC Plus ölkələrinin əhatə dairəsinin genişləndirilməsi mümkün ola bilərmi? Bu əslində mümkündür, amma bir məqama da toxunmaq lazımdır ki, dünya iqtisadiyyatında neft hasilatçıları və ixracatçıları nöqtəyi nəzərdən faktiki olaraq çox ciddi diferensiyasiya baş verib və yeni iştirakçılar əlavə olunsalar belə, onların xüsusi çəkisi çox olmadığı üçün ciddi şəkildə bu OPEC Plus razılaşmalarına onların təsiri olmayacaq. Burada əsasən yenə də aparıcı ənənəvi neft hasilatçıları və ixracatçıları dövlətləri var. Bunlar Rusiyadır, Səudi Ərəbistandır, müəyyən mənədə İrandır və ona görə də düşünürəm ki, əlavə dövlətlərin bu prosesə iştirakçı kimi cəlb olunması belə ciddi effektə səbəb olmayacaq və elə bu OPEC Plus formatının mümkündür ki, hansısa bir digər formatlarla əvəz olunması, bu əvəz olunmasının bir şahidi olaq. Amma eyni zamanda mən düşünürəm ki, yenə də iştirakçılar, baza təşkil edən iştirakçılar elə Rusiya, Səudi Ərəbistan və müəyyən mənədə İran olacaq. Aydındır, təşəkkür edirəm Elşad müəllim. Çox maraqlı bir müzakirə elədik. Bunun üçün sizə xüsusi təşəkkürümü bildirirəm. Qeyd edim ki, hörmətli tamaşaçılar, biz Real intervyuda UNEK-in professoru Elşad Məmmədovla OPEC Plus ölkələrinin sabah başda keçirilən toplantısını müzakirə elədik. Bizdən hələlik bu qədər. Sağ olun, salamat qalın.